Dostlar, mən Rəsul Qasımov. Bugün sizlərlə PUBG Mobile oynayacaq. Əvvəlcə inəcəyimiz yeri işarətləyək. Hara enək biz? Enək bura. Mən belə düşünürəm ki, bura alanın da içərisində qalar. Alanı bura verər. Yoxsa bura enək? Yox, bura yaxşıdır. Məncə bura adam da çox gələcək. Mənim belə bir düşüncəm var ki, bura gəlib, bura endikdən sonra, silah tapdıqdan sonra körpü tutum. Əvvəlcə mən dəvətləyim hamısı gəlsin mənə. Heç birini dəvətləmək olmur. Niyə belə olursa bilmirəm. Çünki hamısı tullanıb ona görə. Mən dindi atladım. Bura doğru. Baxın, adam gəlir. Mi? Bir dənə var, məndən uzaqdır. Məncə o, oraya iniş edəcək. Mənə də iniş eləyə bilər. Mənə deyə dedikdə, yəni mən indiyim yerə. Bir az səsi azaltaq. Çox oldu indi də. Bu cür əla. Belə enə. Bu binalar məncə yaxşı olar. Bu binalardan yaxşı silah çıxar. Dama inmək istəmirəm. Ondan sonra canım gələcək. Baxın, harada qalmışam. Buradan bura dırmaşar. Dırmaşdı. Niyə belə oldu indi? Kasır indi. Özü də çox böyük. Çox gözəl. Səviyyə 2 yedək. Ondan sonra səviyyə 1 kask. 8x. Amma bir də yaxşı silah tutapsaq əla olar. Yaxşı silah. Bax, sevgi ki, kaska dəyişdirək. İndi yuxarı mərtəbəyə çıxaq. Burada adam var, xəritədə görünür. Mən bunu əsər edəyim. Belə. Bizə uzaqdır mı alan? Yox. Amma çox sürəti lüt eləməliyik. Yoxsa biz qaza ölə bilərik. Burada adam var. Ayaq səsləri və atəş səsləri eşidilir, amma özü görünmür. Bir dənə qorxutma atəş açım. Yaxşı. Bir dənə atəş açdım. O çıxmalıdır oradan. Nəysə. Biz gedək silah tapaq. Silah bizə çox lazımdır. Silah da tapmasaq getdi. Heç nə də. O qədər də çox gözəl silah olmasa da silahdır. Bunun şarjörünü dəyişmək istəyirəm. Yetdi. Buradan adam çıxdı. Mən görsənmədi yaxı. Adamlar. Hər yerdə adam var. Biri mənə lap yaxındı. Lap. Çünki ayaq səsləri çox yaxından yer. Deyəsən bu binadadır. Ya da yerdədir. Aha! Vura bilmədim. Əla. Çox gözəl. Düşürdüm adam yerə.
Əla. İndi isə bunu vuraq, yerə uzanaq. Baxa görüm, bunun nələri var. Qalxaq ayağa. Baxın. Odan mən vurmalıyam. Həh. Bax belə. Əsəblərimi oynatdı. Bu da bunun dostluğuydu deyəsən. Oo, gözəl şeyləri varmış bunun. Bunun yerinə uz aldım. AK-ni alaq bunun yerinə. Baxaq, bizdə lazımsız nə var? 8x qoy qalsın. Bunlar canımızı toplayaq. Can basaq burada. Bir az da can basaq. Bir az da. Qaz gəlir. Bir dənə də bunu işləyimi, tamam. Əlimizə AK-imizi alırıq və baxırıq evlərə. Bunu almayacam, pis silahdır. Bu niyə belə kasır? Niyə belə kasır bu? Heç nə yüklənmə də gedmir. Nəysə. Gözəl tapanca tapdım. Əlbəttə ki, mən bunu alacağım. Çünki bunun otomatik modu var. Gedək. Burada gireyim. Tava. Çox önəmlidir. Tavanı biz nə eləyəcək? Oyun çox kasır. Dəhşət çox. Buradan çıxa bilərəm. Əla. İndi isə yola düşdü. Aladan doğuna gedəcək. Red zone-u verdi dostlar. Baxın, bu cür. Airdrop-u hara atdı? Hələ atmayıb. Atsa qabaq atacaq. Ya da artıq atıb. Ətrafa da yaxşı-yaxşı baxmaq lazımdır. İşarətləyim, hara gedəksəm. School. School yanından köçəcək ən təhlükəli bölgələrdən biri. Baxın. Əslində yolda bir maşın tapsaq, bu körpünü tuta bilərik. Əslində. Mən elə-belə bir yerini işarətlədim. Ora doğru gedəcəm. Ora dayanacam. Orada da xəritədə göründü. 2-3 ədəd ev var idi. Baxın. Var, var, var. Ev də var. Ondan sonra bir airdrop bizə lazım olacaq. Airdrop tapsaq gözəl olacaq. 8x-imiz də var. Bu nədir? Otları mən həmişə adam bilirəm. Maşın tapdıq, super. Mən bura gedəcəm. Həmişə mən qaçanda ziqzaq vura-vura, elə ki, hoppana-hoppana qaçıram. Sürək. Ən acığıma gələn maşınlardan biridir. Mənim ən xoşuma gələn maşınlardan biri bagidir. Demək olar ki, ən xoşuma gələn maşın bagidir. Adam var burada, gördüm üst mərtəbədə. Yolumun üstündə ev var. Aşma, aşma bir... Ay, düzəldi. Alana girdi. Düzəl. Alana girdi. İndi isə körpü tutmağa gedirik. Əvvəlcə mən bu dağın təpəsinə çıxıb
bir ətrafı yoxlayacağım. Ondan sonra yola düşeceğim. Dostlar, videolarımı beğenirsinizsə kanalıma abone olmağı, videolarıma like atmağı unutmayın. Dostlar, bir de mən belə qərara gəldim ki, bundan sonra mən neçə videomda açıklamada, şərhlərdə yazmışam. Yine de belə də demək istəyirəm. Mən bundan sonra hər videomda bir kişinin şərhini oxuyacağım. Sizin de şərhinizi oxumağımı istəyirsinizsə, çoxlu-çoxlu şərh yazmağı unutmayın. Bir de oynamağımı istədiyiniz oyunlar varsa, şərhlər bölümünə onu da bildirə bilərsiniz. Sür. Ətrafı bir gözətlədim. Çox qısa anlıq. Çox qasır. Oyun çox qasır. Yüklənmə də gedmir. Niyə belə olur? Səbəbini bilənlər varsa şərhlər bölümünə bildirsin. Və ya PUBG Mobile oynayanlardan soruşam, sizdə də belə olur mu? Gedək. Vurdum maşını. Kasmaya görə oldu əlbəttə ki. Bu arada dostlarımızdan hamısı ölüb. Çox gözəl. Yəni, mən özüm tək savaşacağım. 44 kişi qalıb. Bizim 2 kilimiz var. Normaldır. Baxaq. Çox qalmışız. Yox. Bir də biz neyin yanındayıq? Oxuyamadım. Baxım. Bir adam üçün yox kimi göründü mənə. İkinci alana bu cür səhvlərə yol vermək olmaz. Ən böyük sərflərdir bunlar eləmək. Bagi. Bagi alacağım. Əsasən indi yanından keçdiyimiz yerlərə çox pusullar, özdə çox. Ona görə də onlara çox diqqət etmək lazımdır. İndi isə yolumuza devam edək. Burada adam var. Adam yox, yoldadır. Mən elə bildim evlərdir. Evləri yanındadır bagi, yolda yox. Belə də baxsaq, yəni bagi olmasa da burada adam olma ehtimalı çoxdur. Çünki gördüyünüz kimi böyük yerdir, ərazisi böyükdür. Körpü gəlib çatdıq. Əla. İndi bir tək istəyim var. Körpünü tutan olmasın. Körpünü tutan olsa artıq biz tez qaçmalıyıq. Mən burada dayanacağım. Maşını bu şəkildə park eləyim. Bu şəkildə park elədikdən sonra çox gözəl bir yerə sahib olacağım. Burada adam var. Seçə bilmədim. Var ki. Vurdum. Vura bilmirəm, yerə düşüb. Yenə vurdu. Şarjör deyiş. Hara getdi o? Getdi dostlar. Qoy xəbərdar olsun, körpünü tutan var. Gedib dostlarını çağıracaq indi. Ya da bura gələcək. Bu şəkildə yataq. Gəlir yenə. Yenə gəlir tutanmaya. Tutanmır elə. Biz neyini yək? Yenə vuracaq. Vurduq. Hə, öldü. Bunu istəyirdin. Tam başımıza bir tane airdrop. İstəyirəm, amma atmır.
At airdropu. Atmır. Atmadı da. Atmadı. Atdı yaxındı da mənə. Mən gedirəm ora. Orada adam var. Adam var amma çox uzaqdır. Mən bir bu adamın lütuna da baxacağım. Öldürmüş adamı, əziyyət çəkib, o qədər məmimiz gedib. Bir bunun lütuna baxmalıyıq, ya yox. Belə saxlayıb, buradan baxaq. O qədər də yaxşı olmasa da, nə də olsa lütdür. Sevgi 3. Sevgi 3 yedəyi var. Yola düşək. Mən sizə dediyim kimi təxminlərim səhv çıxmadı. Dedim ki, ən azı bir adam olacaq və oldu. Drop hardadır? Düşüb deyəsən artıq. Turbonu basaq. Hardadır drop? Drop hardadır? Dropu tapa bilmirəm. Aa, ora düşüb. Mən bilirdim, yaxınları atıb. Çox uzaq atıb. Özü də çox uzağa. Demək olar ki, gəldiyimiz yerə yenidən geri qaytırıq. Tez basıb gedək. Airdrop çünki bizə lazımdır. Buradan adam gəlir ya yox? Deyəsən gəlirdi, səhv eləmirəmsə. Bu niyə belə kasır axı? Bir işə eləyəcək axı, ona görə kasır. Yoxsa niyə kasacaq? Həh, bura. Orada adam olmamış olmaz. Ağacı başa düşüb ki, airdrop. Mən maşından çıxacam. Çıxacam özü də, çıxacam. Bir dənə də maşın var burada. Niyə belə oldu bilmirəm, onsuz da airdrop ala bilmədi. Ona görə də gedək. Adam da yox idi. Əgər onu ala bilsəydi, çox gözəl. Mənim fikrimcə Groza AVM çıxarta bilərdi. AUG da pis olmazdı çıxsa. MK14 də çıxa bilərdi. Bir də sağ-sol vura-vura gəldi yalanı. Nə oldu belə? Benzimiz qutaracağı belə geçsə. Baga girir oyun, niyə belə olur axı? Əsəbləşdirir məni. 21 kişi qalıb. Yaxşı bir vəziyyət almalıyıq, ona görə yola düşmüşəm. Benzinliyə, yoxsa bura girək. Benzinli, bura, benzinli, bura, benzinli. Benzinliydi, adam olsa getdi. Maşını yolun kənarına bıraxaq ki. Güya adam gəlməyib. Əlimizə AK-mizi alaq. AK-ni al da. Nə gec alırsan sən də, al qutar. Mən bir də baxmaq istəyirəm havaya. Hanı təyyarə? Bəlkə atdı dropu. Kimsə var burada. Öldürdülər məni. Haradan məni vurdular? Oo! Çox pis. Çox pis. Çox pis. Üç leşimiz var idi.
Gördüğünüz kimi adamın neyi var? M416'sı var. Mən almamışdım keçən dəfə. Amma gözəl silahı varmış. Dostlar, bugünlük bu qədər. Sağ olun, salamat qalın.